Dünyada ve Azerbaycan'da koronavirüse yoluxanların sayı artma dinamikasıyla devam edir. Belə ki, noyabrın 13-də 1364 yeni yoluxma faktı qeydə alınıb. 22 nəfəri isə vəfat edib. Yoluxma və ölüm sayı artdığı üçün bu həftə Bakıda da karantin rejimi yenidən sərtləşdirilə bilərmi? Biqaz xəbər verir ki, bununla bağlı son xəbər aza danışan Dosent Adalet Rüstem bildirib ki, yoluxma sayı artdıqca ölənlərin də sayı artır. Belə ki, yoluxma sayı 300-500 arası olanda 3-5 nəfər ölürdü. Amma bugün yoluxma sayı 1000-1700 arası dəyişir. Belə olan halda da ölüm sayı çox olmalıdır. Ölüm sayı artıq 20-ni keçib. Düşünürəm ki, karantin qaydalarına əməl edilməsə və insanlar xəstəliyə məsuliyyətsiz yanaşmaqda davam etsələr, vəziyyət daha da ağırlaşacaq. Hətta ölüm sayının artması da gözlənilir. Ona görə də düşünürəm ki, karantin rejimi təcili sərtləşdirilməlidir. Avtobuslarda, qapalı yerlərdə və marketlərdə demək olar ki, insanlar maskadan istifadə etmirlər. Sadəcə maska ilə daxil olur. Daha sonra çıxarır ya da çənəsinin altına indirirlər. Cərimə metodikası yenidən işə düşməlidir. Qapalı məkanlarda və avtobusun içərisində maskasız insan varsa, həmin müəssisə marşrut xəttinin sahibi, sürücü cəzalandırılmalıdır. Onlar cəzalandırılsa, həmin müəssisələrin işçiləri insanlar girib çıxana qədər maska taxmasına və sosial məsafənin qorunmasına nəzarəti gücləndirəcəklər. Bundan əlavə, yoluxma mənbəyi hesab edilən gözəllik salonları və bərbərxanalar yenidən qapadılmalıdır. Ən önəmlisi isə insanlar bir-biri ilə təması minimuma endirməlidirlər.